Pozitiv ol, özünün ən yaxşı versiyanı yarat kimi fikirlər çox soxuşdurulur. Ancaq yenə də depressiyalları getdikcə lap çoxalır. Gündəmə gəlmək üçün hoqqa çıxaran psixoloqlar, necə yaşamaq lazım olduğunu öyrədən həyat koçları, özünü sev, hırılda, dombalaq aş deyə bilsələr də hər kəsin unikal olduğunu unudurlar ya da unutdururlar. İnkişaf etmək üçün özünü oda közə vuran adam biraz sonra həvəsdən düşür, məyus olur və özünü bir heç sayır. Niyə belə olur? Çünki özü ola bilmir. Özünü daim başqaları ilə müqayisə edir və hansısa qəlibə girmək, kateqoriyaya aid edilmək, rahatlamaq istəyir. Yox, alınmayacaq. Reklamda deyildiyi kimi, sən o sən deyilsən. İndi desəm ki, qəbullanmaq lazımdır, mübarizəyə son verin, müqayisəni yığışdırın, yenə sual yaranacaq. Necə? Bu da fərdidir. Hərənin öz yolu, öz həqiqəti var. İstəyən yolunu tapacaq. Yolunuz açıq olsun.